Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 19 nömrəli xüsusi təyinatlı yol istismar idarəsinin canlı qüvvəsi və texnikası Şamaxı rayonunda bir sıra yollarda təmir bərpa işləri həyata keçirir. Həmin yollardan biri də Çuxuryurd Dəmirçi avtomobil yoludur. Dayandığımız bu nöqtədə qış aylarında yaranmış çökmə aşkarlanıb və ərazidə təmir işləri həyata keçirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 19 nömrəli xüsusi təyinatlı yol istismar idarəsinin işçi heyəti Şamaxı rayonunun Cavanı, Əngəxaran, Məlhəm, Çuxuryurd və Nağarxana avtomobil yollarında təmir bərpa işləri görür. Məqsədimiz vətəndaşların asan və rahat gediş-gəlişini təmin etməkdir.